Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi, əməkdar artist Gülbahar Şükürlü ötən gün vəfat edib. Axşamazın məlumatına görə aparıcı Hacı Nuran Hüseynov onun yeni çəkilən fotosunu yayımlayıb. O bildirib ki, yeni il gecəsi qarmon ifadəsinə baş çəkib. Düzdür, vəziyyəti elə də yaxşı deyildir. Amma həyat dolu idi. Ona şəfa diləməkdən başqa əlimizdən heç nə gəlmirdi, deyə Hacı Nuran bildirib. Qeyd edək ki, Gülbahar Şükürlü uzun müddətdir ağır xəstəlikdən əziyyət çəkirdi. Allah rəhmət eləsin.